saat her şeyi aydınlaştırırım. Arılara karışkalara fikir veripsiz. Nece yani görmüyorsunuz? Bak, biz onlardan timsal götürmeliyik. Görürsüz bir yerde nece işleyirler. Kışa nece ağızga yığırlar. Özleri de sakit, mehriban bir aile kimi yaşayırlar. Bal niye şirindi? Ona göre ki bircə zähmetin barı bəhrəsidir. Biz istəyirik ki, insanların da əməyi elə məhsul versin. Bu ancaq və ancaq kollektiv təsarrufatda mümkündür. Tək əldən səs çıxmaz. Yoldaşlar, indi hamının torpağı var. Amma təhlükdə nə eləmək olar? Bəli, babacıoğlu, o qarışqa arı bir yerdə işləyər. Çünki onlar həşaratdır. Niye bizi onlara tayilirsen? Ah, biz insanız! Ha, olduk kalkoz! Sabah ben diyeceğim, buğda ekecek. Lütfen ciddiyecek, yok, arı sefer! Kıyamdan da dünya geliştirecek ki, ben haş haş ekirem. Bak, burada başlayacağım merle. Serko, bir məni başa sal görün. Lenin rəncbər barəsində nə deyib? Ha? Cavab ver. Lenin rəncbər barəsində çox sözləyib. Sən hansını soruşursan? Bir mənədi görüm. O kişi deyib ki, ha, torpaq kəndçinindir. Bəli, deyib. Niyə onun dediklərini əməl etmişsiniz? Ha? Sen otur elinde! Kerli İsmail bu torpağı Kerbağa'dan getirin! Kes de tut! Ne kamsa mı? Eşin ne erze erze danışırsan, ek tek versene ne? Gözüm de! Eğer ona torpak lazım değil, koy kaytarsın o çıkata! Torpağı bu kişiye verip ha! Özünü ne da? İster ekar, ister ilan verene! Sakit olun, bir aydınlaştıraq. Yağub kişi, qol çomaqlar çalanı oynayır. Ona görə ki, qocalıb, torpağa əkə bilmir. Bax, birinizin atı var, çotanı yoxdur. O birinizin öküzü var, xışı yoxdur. Bir digərinin hər şeyi var, toxumu yoxdur. Bəzilərdəki torpağın öhdəsindən gələ bilmir ona görə ki, təşdir, köməyi yoxdur. Qolşumaqlar da elə bundan istifadə eləyib, öz ciblərini doldururlar. Belə getsə, biz heç bir zaman kasıbçılığın daşını ata bilməyəcəyik. Yoldaşlar, birləşsəz, işiniz asanlaşacaq. Gələcəkdə məhsulunuz bollaşacaq. Yüz aranınız yaxşılaşacaq. Bax bu barmaqlar, ayrı-ayrıqda heç nədir. Birləşəndə yumruqdur. Özü də qüvvətli yumruq. Kolxoz bax budur yoldaşlar. Hə, yaxşı, həşsin. Ay cəmat, ay cəmat, sakit olun. Yoldaşlar, kim kolxoz tərəfdarıdırsa, keçsin bu yan. Kolxozun böyüğü, baş biləni kim olacaq? Sədri cəmaat özü seçməlidir. Biz Salihi təklif eləyirik. Ay kişi, gördünüz? Qal mükəmməldən. Gör nə deyir, qocalıb. Torpağını əkə bilmir bilə bilər. Qoyun görək. Kolxozun əbəl kəz toppasın qara gözlərinə. Bu kolxozdan bir şey çıkmayacak. Ne oldu Kərbəlayı? Yazıldın? Senin sədrin benim muzdurum idi. Mal qaram otarardı. Elə sənin özün. Dəyirmanda dənimi üydərdin. Nə tez yadından çıxdı? Kərbəlayı. Bax, vardı sənin qılıncının qəbzəsi də kəsildi. Keçdi o dövran. Ə, a,
atam mənim qapımın nökəri idi. Süfrəmin artığı ilə böyümüsən. Nə xoruzlanırsan, nə tez qudurdun belə. Mən qalxozsuz da keçirərəm. Cinə şeytan oxşayırsan, Kamlo. Oxşaram da, hə? Sən ki belə lən tərpənirsən. Bu gün sabah qəbrimizin üstündə yasin oxuyacaqlar. Məşəd Kəmli göndərdilər o dünyaya. Kimi? Məşəd Kəmli? Bəli, Məşəd Kəmli. Niyə durumsan? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra eləsən? Onun günahı nə idi? Heç nə. Biraz malqarası, yarım ilxatı vardı. Adını qoydular Qulaq. Nə? Qulaq, qulaqlayıb göndərdilər o dünyaya. Dünən köhnə təpədə qırmızı ulduzlar güllələdilər. Gəldim səni xəbərdar edeyim. İndi növbə sənindir, Kərbəlayı. Mənə əl qaldıran hələ anadan olmayıb. O getdiyim Kərbəla haqqı, onların kökünü kəsərəm. Hələ səbr elə görək. O qalxoz-malxoz oyununun axırı necə qutaracaq? Buna baxın! Cəmaat acından ölür. Bu it toxluğundan qudurub adama gəlir. Yaxşı, yaxşı, tərişində ol. Bəh, bəh, gör nə əcəb bəhməzdir. Əcəb dadlıdır. Bura bəhməz yeməyə gəlmişsən? Taxılaqlar, bu saat bir tikə qara çörək baldan ilə... Başın üçün, Salih, heç bəhməz də pis deyil. Çörəyə yavanlıqdır da. Bu gecə güdələr mənim həyətimə soxulub ağalıq eləyirlər. Burunlarını hər yerə soxurlar, məni adam yerinə qoymurlar. Bunların hamısının günahı səndədir, iman, səndə. Özün həmişə deyərdin ki, göydə Allah, yerdə hökumət. Şəhərdə cəmaat acdır. Hökumət də deyir ki, kimin artıq taxılı var, təhvil versin. Ay, hay! Mənim atam babam şəhərdəkilərə borçludur. Açan onlar mənə çörək veriblər, ha? Həyətdə bir şey yoxdur. Ola bilməz. Yaxşı axtarın. Ədə, hey! Sən burdan ağalı eləyirsən. Yoxsa bunları sənin tək göz anan yanınan toxuyayım. Bəlkə sizin evinizdən dartıb gətirmişəm. Kərbəlayın, biz də sənin evindən hələ işini aparmamışıq. Nax yerə səsküy salma. Bizə taxıl lazımdır. Yoxdur məndə taxıl. Boy. Nax özünüzə əziyyət verirsiniz, bala. Dərdimizi çəkmək sənə qalmayıb. Bura bax, götür. İmana xəbər ver. İman, tap
tapıldı. Kerbalayı. Bu sabotajdı. Sabotaj nedir? Odur ki, Şura hükümetinin bünövrəsini qazıyırsan. Şəhərdə cemaat açdı, sənsə taxılı burada gizlədirsən. Taxılı harada gizlədiblər? Ha, gəl daşıyın. Salih! Ha? Neçə kisədir? 32! Tez ol, nə? Biz quldur deyilik, Kərbəlayı. Al, bu da taxılın pulları. Puluna bax! Veli, hay veli! Eşidirəm, Kərbəlayı! Deyilən qaytarıb yıxsınlar zirzəmiyə! Baş üstə! İndi o dünyada inkir-minkirdən taxıl alırıyım mən. Hərəsul, qalış alırıq. Sabahın xeyir, Kərbəlayı! Taxıla aparmağa gəlmişik. Keçin. Ey, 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 bura bax, bura bax! Hara aparırsan? Demədin, apar, yığız izləmiyə. Gözün görmür, hökmət malıdır. Yığ arabaya. Tərpən! Aparım da. Məni ver, görürüm. Deyəsən, bu gecə pis yatmısan, Kərbəlayı. Mənə ələ salırsa? Allah eləməsin, bu nə fikirdir, Kərbəlayı? Gecə güllə attılar, görürəm bir xəbərsən, ona görə soruşuram. Kətdə düşmənlər baş qaldırıb, Kərbəlayı. Amma arxayın ol, hamısını tutacaq. Onları Məşəd Cəmilin gününə salmasaq, ağılları başlarına gəlməz.
hünkârı möhürüşten beli gizlet, kaç! Ne oldu bay bana? Ay senin şura hükümetin. Hı? Gedalara de ki, Kerbela'yı Şuru hükümetini tanımır. Çarpını kaldırın! Yoldaş da var. 8 nəfər Dovşar kəndindən göndəriblər. Aha, laf yaxşı, gözləyin. Yaxşı, baş üstə. Xəlil, bu iki nəfər. Hoş gördük. Salam gəlik. Hardansınız? Qızıl Bayraq kolxozundan. Tüfəng ata bilirsən? Ki deyilik ben. Hə, tut görüm. Xəlil bizim mahallədə at belində oturan tüfəng atmağı da bacarır. Adını da görüm. Əkbər Kərimoğlu. Gəl bəri. Oksu gözünden vurur. Adını de. Eyvaz Əloğlu. Elə mən də o qalxozdanam. Ha, oradan bir aynalı ver görüm. Salam. Salam yoldaş Şabanzadə. Sərhədçilərdən əlavə 14-5 atdan aldım. Patronumuz çoxdur. 6 atımız çatmırdı. Onun 4-ünü Xəlil qalxozdan verdi. İkisini də cəmaatdan aldıq. Adamlara söhbət apardım. Vəziyyətdən xəbərdar qılar. Salam. Salam. Ən qoçaq, cəsarətli adamları seçmişik. Siyahı da 95'e kadar adamımız var. Her şey öz yerindedir. Leste hazırdır. Emir gözlüyünler. Ekseriyeti komünisttir. Karar almışır ki seher alakaranlıktan çıkar. İşler değişik yoldaş Talibov. Mektup almışık. Veziyet çetinleşip. Merkez silahlı deste göndermeyin eleyhinedir. Meslehet görürler ki danışığı aparmak için Qarabağlara adam göndərək. Kərbəlayının yanına? Bəli. Axı, niyə? Düşmənə o yerdə rəhm eləyərlər ki, yolun üstündə əngəl olmasın. Əgər biz bugün Kərbəla İsmailə öz gücümüzü göstərməsək, ona yüzləşdə getsək, sabah başqa kəndlərə də qolçamalar baş qaldıracaq. Deyəcəklər, Kərbəlayı vurdu, qalxozu dağıtdı, ona neylədilər ki, bizə neyləsinlər? Bir də... Düzü ben başa düşmürem, merkez niye böyle karar çıkardı? Bu karar değil. Teklifti. Kərbəlayı kılıncını göydə oynadır. O yakın adam bırakar.
Bəlkə zəng vuraq. Vəziyyəti onları aydınlaşdıraq. Vəziyyət aydındır. Mərkəz istəmir ki, qan tökülsün. Kim gedər ora? Bir də Kərbəlayı indi kimə qulaq asar? İşin çətinliyi deyil ondadır. Oraya elə adam göndərməliyik ki, Kərbəlayı ona inansın. Onu başa düşsün. Yaxşı, bəs o cəmaatı nə eləyək? Qoy gözləsinlər. Soyuqdur. İş başımızı qarışdırıb, şaxta yaddan çıxıb yoldaş katib. Bu həftə 18 vaqon inşaat materialı almışıq. Deyəsən, zavodu vaxtından qabaq tikib qutaracaq. Deyirəm, bir stəkan çay pis olmaz, ha? Neynək? Deyirlər, bəs soyuqlar düşəcək. Eşitmişəm. İşimizə yaman əngəl törədəcək. Vəziyyətdən xəbərim var. Aa, Xəlil gəlmişdi. Komunistlərimizi siyahıya aldı. Al bax. Mərkəzdən göndəriblər. Adamları qanqadadan qurtarmaq lazımdır. İşin öhdəsindən ancaq sən gələ bilərsən, Abbasqulu bəy. Tutaq ki, Kərbəlayı mənə eşitdi. Bəs onun öz taliyi necə olacaq? Hələlik bu barədə elə bir göstəriş yoxdur. Ona sonra baxarıq. Mənə qəti söz lazımdır. Söhbətin nəticəsi bundan çox asılıdır. Mən yalan danışa bilmərəm. Toxunmarıq ona. Nə vaxt getmək lazımdır? Sabah. Bu işi uzatmaq olmaz. Sənin də Xəlil gedir, onu özünlə yaxşı tanıyırsan. Bir də Talibov. Bolşevikdir, fəal. Sınaqdan çıxmış adamdır. Necə məsləhət bilirsən? Etirazım yoxdur. Çalış hər şeydən əvvəl Kərbəlayı öz vəziyyətini aydınlaşdır. Qoy bilsin ki, çıxış yolu yoxdur. Səni də acizlikdən göndərməyiblər, əksinə tapşırıq verirəm gedəndə milis idarəsindən silah götürərsiz. Biz silahsız gedəcəyik. Yox, hələlik. Hələlik. Sağ ol. Kişi, bax, bu ordeni sənə etibar edirəm, ha? Mən gələnəcən itirməyəsən.
Yaxşı? Ay sənə qurban sərçələr, bu balam nə vaxt dirçələr sənə? Həcər, mən gedirəm. Hara gedirsən, Xəlil? Qarabağlara. Ay sənə qurban inəylər, bu balam nə vaxt inəylər sənə qurban inəylər? Qarabağlara? Hə? Elə bir şey yoxdur, nigaran qalma. Ora niyə gedirsən, Xəlil? Kərbəla İsmail ilə danışığa gedirik. Axşama gəlməsəm, səhər ehtiyəm. Salam, Afqa. Biz burada hər tərəfdən nişan alınmışıq. Bəlkə ağ yaylı qaldıraq bizi bıraxsınlar. Onlar nə bilir ağ bayraq nədir? Elə bilərlər təslim olmağa gəlmişik. Aşırım, dayan hə, atlar heyifdir. Hə, hey, düşün atdan! Ay uşaq, kimsən? Biz Kərbəlayının qonaqlarıyıq, onun yanına gedirik. Nə qonağa? Elə vaxtda qonaq gələrlər. Dayan hə! Rəsul, hə, deyəsən bu Abbasqulu bəydir. Abbasqulu bəy? Kərbəlayı qonaqpərəst adamdır, ancaq indi qonaq qəbul eləmir. Ədə, qonağa xoş gəlmisən deyərlər. Qonaq Allahındır, Allaha da qurban olum, qonağına da. Ancaq bir vaxt gəlmişsiniz, bəy. Kərbəlayı deyil, Kəbasqulu bəy Şadrinsk onun yanına gəlir. Qədəmlə qurban, bəy. Ədə gördün? Neçə nəfərsiz, bəy? Üç nəfərik. Hayır, kimsən? Sifətini də görə bilmirəm. Sən məndərəm, bəy! Sənin yadında qalmaz, Kərbəlayının evində sənə çox qulluq eləmişəm! İndi ki məni tanıyırsan, onda Kərbəlayıya xəbər ver! Qaç Qarabağlara, kişi gəlib canımızı qurtarmağa! Bu saat, bəy! Hə, qonağın gəlib, Kərbəlay. Qonaq? Bəli. Nə qonaq? Abbasqulu bəy. Abbasqulu bəy? Hə. Dəstə gətirib? Yox, üç nəfərdilər. Haradadılar? Qaraqayada. Keşik çəkdiyimiz mağaranın yanında. Düş qabağına yürüm. Adətən, sel gələndə əvvəl kör çöp gətirər. İri qol budaqlı kötüyü selin gör yeri axıdar. İndi tərsin olub. Kötüyü qabağa veriblər. Görəsən, onları bu işə vadar eləyən nədir? Bəlkə
Demek istiyorlar ki, hala Güngülümüz Abbasqulu Bey'di. Sonrası lap ağır gelecek. Belki mene hürmet edirler. Onu bu işe koşan kimse çok tedbirli adamdı. Bilir ki Abbasqulu Bey'le hakkı salamım var. Ben ona tohumlarım. O küçüğün kulağını kestim. Küçük nedir? Hansı küçüğü? Rasul, Kerbelay, bile lazımdı. Başkalarına ders olar. Gamlo, ahı sen bu adamları bizden döndüreceksen. Sana dememişem ki böyle işi menden izinsiz eyleme. Kerbelay'ı valla sen onları tanımırsan. Balaca boş bıraksan başımıza çıkarlar. Biz ona o jüri iş tapşırmışız. Demişin yolu koruy, atıp çıkıp gelip. Yakşı belki semenderi öldürüp, askerleri içeri bırakırlar. Söz güleştirme. Yakşı, Abbasqulu Bey gelir. Ne tedbir görək. Kerbelay, icazı ver içinde başını hekim. Hükümet adamı görende, ellerim şişir Kerbelay'ı. Kes! Hiç bilirsen ne danışırsan? Başına at tedbir nedir? Abbasqulu Bey, senin için nahırçı iman değil. Abbasqulu Bey'e çok da inanma Kerbelay. Hükümet adamı deyip, Bolşevikti, komünistlerin sağalidi. Ele bilirsen bize yüreği yanır, onun için durup buraya gelip. Hay hay, hayır. İndi o, gördüğün Abbasqulu Bey değil. Bak, bu Kur'an'a and olsun Kerbelay. Bizim sırrımızı öğrenme için gelip. Ondan ne düşün gözlemiyorlar? Kim olur olsun, dost ya düşman, biz gerek öz layakatımızı itirmeyek. Ya Allah! Salam Melek! Salam Melek! Salam Melek! Salam Melek! Her meşe pis günde bu kişi bize kömek oldu. Salam annesi. Selamun aleyküm. Hoş gelmişsiniz. Selamun aleyküm. Selamun aleyküm. He, ben demedim hükümet bizi darda koymaz. Selamun aleyküm. Selamun aleyküm. Hoş geldiniz. Hoş geldiniz. Selamun aleyküm. Hoş gelmişsiniz. Atlar tutun. Hoş gelmişsiniz bey. Selamun aleyküm. Selamun aleyküm. Selamun aleyküm. Buyurun bey. Selamun aleyküm. Aleyküm selam. Bey, hoş gelmişsiniz. Sefa getirmişsiniz. Hem içe siz gelesiniz. Hoş geldiniz. Çok sağ olun. Buyurun. Geç. Böyle. Rasul. Bəli. Buyurun bey. Gel uşaqlara dene, həyatda səs-küy salmasınlar. Necə ki danışmışdıq elə. Yaxşı? Tez. Arxayın.
Yaxşı. Bəs Vəli harada qaldı? Bu saat gəlir bəy. Buyurun bəy. Vəli. Biz bura Kərbəlayını görməyə gəlmişik. Kərbəlayı sizin gəlişinizdən çox sevinərdi bəy. Elə biraz bundan qabaq yuxarı kəndlərə getdi. Çörək yeyin bəy. Ha, atalar yaxşı deyir, kebab qanlı, igid canlı. Buyurun. Yeyin bəy, düşmən də olsa çörəyimiz halaldır. Bərəkət Allahındır. Bismillahirrahmanirrahim. Sözün düzünü desək, biz heç vaxt sizinlə düşmənçilik eləməmişik. Özünüz başlayıbsınız. Əgər düşmən olsaydı, biz atımızı bu ayətə sürməzdik. Mən həmişə Kərbəlayının qapısını xoş niyyətlə açmışam. Bu tayfa düşmənçilik deyil, bəy. 5-10 adamla ədavətimiz olsaydı, haqq hesabını tez çəkərdik. Bizə belə hərdəm xiyal hükümət lazım deyil. Ya torpağı verir kəndliyə, ya alıb qatır bir yerə nə var ki, kolxozdur. Bir dəfəlik deyin ki, torpağımızı əlimizdən alırsınız da. Sizin kolxoz haqqında olan təsəvvürünüz düz deyil. Hökumətimiz təklif eləyir ki, torpaqları birləşdirək. Hamı birlikdə işləsin. Qazanc da zəhmətdən asılı olaraq bölünsün. Daha bunun harası pisdir? Söz güləşdirirsən, ha, bacı oğlu. Keçəl Həsən, ya Həsən Keçəl, nə təfavutu var? Təfavutundadır ki, birlikdə işləyib təsərrüfatı böyütsək, bolluq olar. Padişahın taxtını çevirib, ağ günə çıxdıq. Qalxoz quranda, əlimiz bala batacaq. Uzağa nə üçün gelirsiniz? Elə götürə bizim kəndi. Qalxoz olandan sonra, əvvəlkindən iki dəfə artıq məhsul götürmüşük. Özə bax, xalis sarıboğda. Bax beləsindən. Xəlil, deyirlər arvadları qalxoz eləyib yığmışsız bir dama. Ərləri deyən qalıb bir qırağda, qalxoz sədrinin hökmünü yerinə yetirirlər, ha? Belə çıxır ki, hamı namusunu arını itirib, qeyrətli kişi bircə sizsiz, ha? Hirslənmə bəy, doğru söz acı olar. Bizim namusumuz da, qeyrətimiz də hamıya bəllidir. Qarabağlar cəmaatın damı tanıyır. Biz kolxoz olmaq istəmirik. Kişi kimi yaşamışıq, kişi kimi də öləcəyik. Bəli, biz getməli ideyatlar gətirsinlər. Baş üstə. Birdən gecəyə düşərsiz. Götürün bəy, yolda lazım olar. Biz dost qapısına gəlmişik, Vəli. Düşmən bilsəydik, ayrı üçə gələrdik. Al. Yaxşı yol. Mən sənin bu işinə lap mat qalmışam. Biz burada silah qaldırırıq. Yolu bağlayırıq. Hökumətə meydan oxuyuruq. Sən onun elçilərinin qabağına qaçırsan, Kərbəlayı. Cəmaat elə bilər, biz ondan qorxuruq. Qəmlo, sən hər şeyi öz arzunla ölçmə. Mən Abbasqulu bəyin qabağından qorxub qaçmıram. Bizim aramızda kişi dostluq olub. Üz-üzə gəlsək, ya mən gərək onun sözünü yerə salmayam, ya da kəsdiyimiz duz çörəyi ayaqlayam. Haqqı salamımızın da üstündən qələm çəkəm. Bu da mənim üçün çətindir. Hə, Abbasqulu bəy ağıllı adamdır. İşi başa düşüb, özü Qarabağlardan geri qayıdacaq. Kərbəlayı, heç ağlım kəsmir ki,
Abbasqulu bəy, əli boş qayda. Salam mələkim. Salam mələkim. Möhkəm dayanıbsınız. Kərbəlayı, diyanma nədir? Yiyib içib yatırıq, tüfəklərimizin lüləsi pasatı. Ağa, Əbülfəzl Abbasın qara gözlərinə and olsun. O şura hükümədir, bizdən qorxur. Qorxur da sözdür. Lap üyüdür. Kərbəlayı, lap məhəttələm. Necə olub ki, 300 il padşahlıq eləyən Nikolayı bu qorxaq hökumət yıxdı? Valla, Nikolay evini öz əli ilə yıxdı. Çünki hələ heç kim Kərbəlaya tüfək çövürməmişdi Nikolaydan başqa. Bax, bu gözlərimlə görmüşəm. Kəndləri, şəhərləri xaraba qoyan top gülləsi müqəddəs dərgahdan ancaq 3 qızıl kərpiş salıb. Allahım mən səllədə olum. İndi də həmin kərpişləri gündüzlər qoyurlar yerinə, gecə gəlib görürlər ki, düşüb yerə. Çünki ona kafir gülləsi dəyibdi. Ona görə mübarək ziyarətgaha hırılmır. Qurban olun belə həkumətə ki, Kərbəlayın heyfini Nikolay Köpəyoğlu da yaman ala bildi. Hədə, hey! Yaxınca görüm. Sən bilirsən ki, çəmən kənddə bunları doğrayıb quyuya töküblər? Bilirəm. Səni də çətçə doğratdırıram. Dilini fərağat saxla, küçük. Qanmadığın sözü danışma. Nikolayı müsirmanların Allahı yerlə yeksan eləyib. Allahumma. İtin o qorqudu bu rəti. Başdır. Adam, ağzın danışığını bilsənə. Mən nə dedim? Aç qapını. Açım da. Ayma, gəl görək. Yeri görüm. İmam, sənsən? Mənəm. Bəlkə bir sözün var. Utanma, de. Məni sən çağırmısan. Bəli, sən çox danışıbsan. İndi söz mənimdir. Bu 10 ildə sən çox günahlar edibsən, imam. Onu heç nəylə yuva bilməzsən. Amma mən səni öldürmürəm. Bıraxıram, ged evinə. Ancaq sabah. Möhrü də, iştampili də, gətir hamının yanında, təhvil ver mənə. Kərbəlayı, şura hökuməti bir möhür, bir iştamp deyil. Onun paytaxtı var. Qoşunu, cəbhəxanası, topu, topxanası var. Hani sənin paytaxtın? Hani top-topxanan? Tələsmə, görəcəksən. Bir kəs sənə o günü görmək qismət olmayacaq. Elə sizin də ömrünüzə çox qalmayıb. İman, lap arxayın ol. Ürəyini də buz kimi saxla. Burada sənin qurduğun şura hökumətinin kökünü mən kəsəcəyəm. O qırmızı bayraq asmışdın, ha? Orada öz bayrağımı asacağım. Onu buradan rədd edin, gözüm görməsin! Ədə yeri də! Necəsən, qəmzəb ol! Ağlım başıma gəldi! Niyə dinmirsən?
Sen hele uşaksan bala. Alladıp yolundan çıkarırlar seni. Eyvi yoktu. Ağıllanarsan. He Reşit, çengini ver ona. Götür, keş bizim tarafa. Ben satkın değilim Kerbelay. Boy, satkın niye olursan? Evvel sahvelemsen, indi başa düşürsen ki yakşı iş görmürsen. Ben de seni öldürmürem, bağışlayıram. Bacarmaram. Abar bu küçüğü turla ambara. Bunların azıyla çok oynayırsan ha Kerbelayı. Bunların beynini öyle doldururlar ki güllelemesen emele gelmez. Onsuz da biz hükmete düşmedik. Bak bu Kur'an'ı anlaşırım Kerbelayı. Bizi tutsalar dikemizi kulağımız boyda eleyecekler. Yaş biz niye durmuşuk? Sabah menketten çıkan kimi ikisini de. Semer! Ay Semer! Diyesen her şeysi yoktu. Semer! konak kabul edemirse ha? Samet, bu ne cür konak kabul edemeydi? Keçin içeri Halil, gelirim. Ya sen bizim gelişimiz ev yiyesinin reynen olmadı. Samet, kabağda baskılı bey var. Kelbela İsmail'le danışığa gidirik. Eyvallah, kurdura yiyipsiz. Kişilerin yanında beni biyabır edin. Geç içeri. Siz Allah menden incimeyin. Konşu, gemli onun adamıdır, her adımımızı izleyir. Sizin gelmeyiniz çok hoştu bana. Sağ olun, çok sağ olun ki böyle vakte atınızı benim kapıma sürüpsiz. Vakt pisti bey, kurbanın olun. Bu saat samabara ot salım. Ay kişi, narahat olma. Beri gel. De göre kette ne var ne yok? Kette işler haraptı kurbanın oğlum bey. Her gün kişiler bir yere yığıp değiller gerek hükümetin aleyhine kalkasız. İman aradadı. İmanı ile beylerin toyunda tutuklar. Sonra da Golçudan Behremi, Aziz Ketli Hasan'ı, ondan sonra Temez'den haberi de kattılar olarak. Kerbelay'ı ne vakit görürüm sen? Kerbelay buraya gelmeyip ki. Kerbelay odaya oturup Karabağlar'da. Küllü ihtiyarı da verip gemli onun eline. Bu zalim oğlu da celladın baş kesenin biri de ay bey. Allah hakkı fır fır fırradır. Her tarafa da öz adamların koyup. Çok, çok kanlar töküp bu gemli onu. Bizim Mürsel'in töylesinden köhnece bir aynalı tapıplar. Şilvere sancıpmış. Bunun üstünde yazdığı günün gün orta çağı güllelediği bir çeten külfeti kaldı başsız. Dedim ben bilirim bunu ne için gizlemişsen. Gözleyirsen ki şura hükümeti gelsin onu mene çeviresen.
Heç kəs də silah qoymayıblar. Xudayar adamları Kərbəlayın üstünə qaldırdı, meydini quydan tapmışdılar. İndi də qardaşını axtarırlar. Allaha and olsun, bəy, yolu kəsiblər, bir adam o tərəfə keçə bilmir. Nə deyəsən, nə danışasan, ay bəy? Yox, Abbasqulu bəy. Burada vəziyyət biz gözlədiyimizdən də pismiş. Onların heç danışmana dəyməz. Geriyə qayıdıb silahlı dəstəyə gəlmək lazımdır. Ancaq bu yolla burada qayda-qanun yaratmaq olar. Kərbəlayını görməmiş, mən geri qayıtmayacağım. Sen kanlı ol. Özü tülkülüye vurma. İmanın arvadını deyir ha. İmanın arvadı benim evimde değil. Hadi ola çarışanın evinde görürler yaramaz. Seni, sana düzgün göndermekler. Orada arvalı ben uşak yaptı. Ben orada bilmezsin sana. Çin atına mindirme beni şekil. Arvatlara görsədirsən. Səni kişi bilirdim. Kişilər neyfini arvatdan çıxmazlar. Bu bir qeyrətliydi. Bir inamsızdı. Qədəmlərinə qurban olum, ay bəy. Sən burada olmasaydın, neyin yerdim mən? Səmməd, İmanın arvadı sənin evindədir. Buradadır, Xəlil, burada. Onda Qəmlon mütləq qayıdacaq bura. İmanın arvadını burada saxlamaq olmaz. Səmməd üçün də bu təhlükəlidir. Səmməd, harada gizlədə bilərsə onu? Nə bilim, valla, belə ehtibar eləyə bilmirəm, ey dərdin hanım. İşə düşmədik. Bəlkə özümüzlə götürək. Əziz kənddə mənim bir qohumum var, aparaq onlara. Yox, bu təhlükəlidir, biz onsuz dətindən artıq riska gedirik. Kimdir sənin qohumun? Şirəli, qaynım. Ehtibarlı adamdır, ona inanmaq olar. İndi tərpənsək, səhər açılana dək orada olarıq. Kəsmək etsə, 2 saatlıq yoldur. Səməd, ona deyilən hazırlaşsın. Bu saat qadan alın. Siz də atları yerləyin. Hmm.
Salam Şirali. Halil, sen burada ne gezirsen? Bu tarafa necə keçmişsən? Abbasqulu beynə gəlmişəm. Abbasqulu beylə, əsvəzə hardadır? Qəbristanlığın yanında məni gözləyir. O kimdir? İmanın arvadıdır. Gərək onu yaxşı bir yerdə gizlədəsən, heç kəs yerini bilməsin. Yaxşı. Kənd sovetinin möhürü ilə İmanın partiya bileti ondadır. Al, etibarlı bir yerdə gizlət. Başa düşdün? Yaxşı, yaxşı, arxayın ol. Hə, laf yap. Hə, uşaqlar necədirlər? Salamatlıqdır, Xəlil, sağ ol. Sağ ol. Abbasqulu bəy, bu nədir, pirdir? Yox, Kərbəlayın oğlu Yadullanın qəbridir. Yazıq Nakam öldü. Heç bir şeyin üstündə getdi. Kərbəlayı yerə baxan adam idi. Amma hər dəfə başını yuxarı qaldıranda ağır bir cinayət baş verərdi. Gəh bir evdə, gəh başqasında göz yaşları axardı. Oğlu da bu vəhşi düşmənçiliyin qurbanı oldu. Uşaq kolanıdan evə qayıdanda qonşu kəndin adamları doğramışdılar. Meydini vermirdilər. Kərbəlayın o ağır, müsibətli günlərində işə qarışdım. Uzun mübahisədən, minnətdən sonra oğlanın meydini alıb verdim atasına. Əllərinizi qaldırın! Abbasqulu bəy! Sən kimsən? Xudayarın qardaşıyam bəy. Burada nə gəzirsən? Qəmlodan gizlənirəm, məni axtarırlar. Fikirləşmirsən ki, birdən Kərbəlayı bura gələr? Kərbəlayı başını itirib bəy, oğlu da yadından çıxıb. Bilmirsən indi harada? Kolanlıda, Kərvansaradadır. Getməyin ora bəy. Gözün aydın olsun. Odur, gəliblər. Turaşkin başımızı dürtmüşük ola. Elə bilirik ki, sənmişik. Abbasqulu bəy bizdə sirr qoymadı Kərbəlayı. Qarabağlarda bənd olmayıblar. Görürsən arası oxulublar, lap burnumuzun ucuna. Abbasqulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Mən haqqı salamı taptalaya bilmərəm, qəmlo. Bəs o necə? Taptalamır? Bəs niyə gəlir? Xeyir gətirir? Ay, gətirdi ya Kərbəlayı. Qaydanda döşünə bir ordən də asacaqlar, onun gücünə gəlir. Şünə də öldürəcəyəm. Dar qursaq olma. Qoy görək niyə gəliblər, nə deyirlər? Çıx gör, nə istəyirlər? Bəlkə ayaqlarının altına bir xalça da salaq, Kərbəlayı. Nə? Kimi istəyirsiniz? Evin kişisini soruşanlar. Qış vaxtı bu nə yaylığa çıxmaqdır, Kərbəlayı? Tapada bilmirik. Canımıza elə bir ot salıblar ki, aranda da oturaq. Gərəksən bu işə qol qoymayaydım. Abbasqulu bəy, bir-birimizə hörmətimiz var. Dost çörək kəsmişik. Onu ayaqlamaq çox ağırdır. Mənim davam
Senle değil, teze hükümetlendi. Üstünüze silahlı deste göndermeyi istediler Kerbalay'ım. Sonra karara geldiler ki dinç yolla hallelesinler. Aa, demeli bana hürmet edipler. Ne kadar ki yerimde sakit oturmuştum, hiç yes beni saymırdı. İtin kurdun ayağına verirdiler, başımdan basırdılar. Öyle ki gördüler, yok ölmemişim. Dünyanın gidiş gelişini başa düşürüm. Onda beni hürmete mindirdiler. Bana böyle hürmet lazım değil. Koy lap koşun göndersinler. Bir yakşı yakşı fikirleş. Gör bunun aklını neyle kurtarabilir. Hükümetle hükümetle gelemeyeceksin ki. Ben böyle hükümet tanımıram. Kerbalay'ım. Yaşına göre çok şey görmüşsün. Neçə ülkelerin torpağını ayaklamışsın. Zamana bize çok şey öğretip. Odur ki gerek her şeyi safçılık eleyik. Yaxşını pisten ayıraq. Şura hükümetiyle benimki tutmaz bey. Ne eləyib sənə şura hükümeti? Hele soruşursan da. Ben gördüğümü Allah heç kəsə göstermesin. Oğlum Yadullah'ın müsibeti hiç belli olmamıştı. Canımı dişime tutup bir təhər dözürdüm. Dinç koymadılar. Torpağımın yarısını aldılar, dinmedim.